bu ideya qazandı meydanıdır. Burada cəsarətli və istedadlı gənclər investorlar ilə görüşür. Ən inandırıcı və fərasətli gənclər qalib olub öz layihəsi üçün dəstək alacaq. İdeya qazandı. 5-ci mövsüm efirdə. Gəncləri sahibkarlığa həvəsləndirən İdeya qazandı. 5-ci mövsümlə yenidən efirdə. Hər həftə investorlar gənclərlə görüşəcək. Ən fərasətli gənc investorlardan bəyənilən ideya üçün qarşılıqsız maliyyə dəstəyi alacaq. İdeya qazandı. 3-cü bölüm. Dream şirkəti otel idarəçiliyi istiqamətində fəaliyyət göstərir. Münasib qiymət və yüksək keyfiyyət prinsipi ilə otel idarəçiliyi həyata keçirən şirkət 3 butik otel və bir neçə restoranı ilə xidmət edir. İş fəaliyyətini Azərbaycanda quran Sərdar Şahinin zəngin təcrübəsində inşaat və otel-restoran idarəçiliyi əsas yer alır. Sərdar Şahin azərbaycanlı gənclərin potensialına inanır və işinə etirazla yanaşan gəncin uğurlu olacağına əmindir. Azərbaycanın tibb aləminə yeniliyi gətirən Bakı Klinikası ən qabaqcıl ölkələrin tibbə adanlığı ilə təchiz olunmuşdur. Mərkəzdə yüksək səviyyəli peşəkar mütəxəssislər tərəfindən bütün növ xəstəliklərin müalicə və müayinəsi aparılır. Özəl tibb sahəsində ilk işgüzar qadın Aytən Quliyeva Bakı Klinikasının rəhbəridir. O, sahibkarlığın genişləndirilməsi ilə bağlı dövlət siyasətinin həyata keçirilməsində və səmərəli fəaliyyətlərinə görə tərəqqi medalı ilə təltif edilmişdir. İşində qüsurlara yol verməyən Aytən xanım, çalışqan və işini sevən gənclərin layihələrinə inanır. 1996-cı ildən fəaliyyət göstərən İtal Design Group, mebel və santexnika, zərgərlik və saat, qabqacaq və tekstil istiqamətlərində çalışan 28 salon və butiki və 2 telekommunikasiya şirkətini özündə birləşdirən holdingdir. 2010-cu ildən İtal Design şirkətinin kreativ sistem bölməsinin icraçı direktoru vəzifəsini tutan Rəşad Hacılı, layihəsində dəqiqliyə önəm verən gənclərin uğurlu olmasına inanır. Microsoft korporasiyası insanların və bizneslərin tam potensialını həyata keçirilməsində yardımcı olan proqram təminatı, xidmət və həllərdə dünya lideridir. Şirkət insanların önəm verdikləri fəaliyyətləri həyata keçirməsi üçün geniş çeşidli mobil cihaz və bulud xidmətləri təqdim edir. Microsoft korporasiyasının məhsulları 100-dən artıq ölkədə satılır, Azərbaycan dili daxil olmaqla 45-dən çox dilə tərcümə edilib. Gigiyena sahəsində peşəkar məhsul və həllər təqdim edən Horeca Beynəlxalq şirkəti artıq 5 ildir Azərbaycanda fəaliyyət göstərir. Raşxan Qaraşlı Horeca şirkətinin həm təsisçisi və rəhbəridir. İnsan resursları idarə etməsində geniş təcrübəyə malik Raşxan Qaraşlı ilk növbədə insanlara investisiya edir və hər bir uğurlu biznesin arxasında güclü komanda işinin olmasına inanır. İlk iştirakçımız Ramil, əvvəlki biznesini bərpa etmək üçün ideya qazandı meydanındadır. Hal-hazırda biznes planının üzərində işlədiyim 2005-ci ildən bu planı qurmuşu. 2005-2008-ci il arasında fəaliyyət göstərmişdi, təbii mineral su sürfəsi idi. Gördüyünüz kimi bu mineral suyu dağ ətində, kəndimizdə, yəni həyətimizdə çıxan sudur. Tam təmiz formada, yəni müştərilərə təqdim edilmişdir. O vaxt yəni bu həmin su bazarda sözünü demiş, öz yerini tutmuşdur bəzi səbəblərdən. Yəni ki, 2008-ci ildə fəaliyyət dayandırılmışdı, fəaliyyət göstərməmişdi. İndi hal-hazırda demək olar ki, müştərilərimizin tələbi olaraq fəaliyyəti təzədən, yəni ki, yenidən təmiz, şəffaf su olduğuna görə, tələbat böyük olduğuna görə istəyirik ki, yenidən bunu layihəmi yerinə yetirməyə başlamaq istəyirik. Hal-hazırda SEX tam hazır şəkildədir. Yəni ki, fəaliyyət göstərə bilər təkcə, ancaq xammal və texnika baxımından maddi dəstəyə ehtiyac var.
Hammal nədir, nəyə nəzərdə tutursunuz? Suqaların, bu yox, su Allahın verdiyi təbii sərvətdir, yəni qutara bilmir. Butulkaların, yəni butulka, qapaqlar, etiket, texnika, maşın. Yəni, bu işləyibdir, dediniz. 2005-dən 2008 arası. Dayanma səbəbi nə olub? Maddi cəhətdən, bəsələn. Yəni, özüm ölkədə olmadığıma görə atam işlədi, bəsəs xəstələndiyinə görə qoca yaşlı adam olduğuna görə yəni, işlədə bilməyib, mən sonradan gəlib yəni, davam elətdirmək istəyirəm. Nə qədər satış eləyirdiniz o vaxtlar 2005-də, 2006-da, 2007-də? İstehsal gücü haradasa gün ərzində 4000-5000 ədə istehsal elə bilirik. Satışı da demək olar ki, ay ərzində haradasa 30000-ə yaxın. 30 min ədəd, yoxsa? 30 min litr, litri ilə götürəndə hər... Manatla nə qədədir bu? 30 min manat, o vaxtda yəni 30 min bir ədədi 35 köpüydən hesablayəndə, 2008-ci ildə nəzər tuturam, 35 köpüydən litri, yəni oktava qiyməti ilə təfir verirdi yəni. Maraqlı deyil, siz? O da çox anladığımız bir konu deyil. Keşke o sudan getirseydiniz bir ara, o çıkan mineral sudan da biz de bir tadına baksaydık, gerçekten suyun mineralliğini oradan doğal olarak görseydik. Bilmiyorum, ben de pek anladığım bir konu değil ama şeyi de anlamadım zaten. Bütçenizi de anlamadım. Enerji mühürriki ne olduğunu anlamadık. Enerji mühürriki demişsiniz 5000 manat. Enerji mühürriki 3 fazayla işleyir. Ne işe geliyor? Ne işe? Tenzinleme. Elektrik tenzinleme. Stabilizatör mü diyorsunuz? Stabilizatör. Öyle bir formadır belki. 5000 manat. Bu mineral suyun başqa sulardan fərqi nədir? Kəşki su olsaydı biz baxardıq. Kəşki olsa. Və onu bazarda necə satmağı planlayırsınız? Burada heç bir şey görmürəm. Hansı bazarda satacaqsınız? Bazarda müştərilərimiz çoxdur. Yəni, optavoy magazinlər, sonra şirkətlərlə müqaviləmiz var idi, ofislərlə, 20 litr qablarda. Hal-hazırda satışınız var? Hal-hazırda xeyr. Nə üçün? Deyirsiniz ki, bu hal-hazırda yerdən çıxır təbii sudur, düzdür. Siz ancaq onu ya qazlaşdırırsınız, ya da ki, qazsız halda satırsınız. Qazsız, limonat, düşəs, cürbə rəngli sular, limonatlar, hər bir su. Hər bir şey hazırlamaq. Rəng də qatırsınız. Bəli. Təkcə su satmaq fikriniz yoxdur. Xeyr. Ya hal-hazırda bu təbii su çıxırsa, niyə satmırsınız? Lisenziyası yoxdur, gigantik sertifikatı. Lisenziyası yoxdur. Mən burada görürəm, amma arxası olmadığından oxuya bilmirəm. 2015-ci ildə siz bir sertifikat almışsınız gigantik tərəfindən. İstivatiyaya uyğundur deyərək belə bir şey yazılıb burada. Lisenziya nə? Suyun satılması üçün lisenziya? Satışısın icazası, istisal üçün lisenziya. Lisenziya nə var indi almağa? Asan xidmətdən çox asandır. Adı necə asandır, özünü də elə almaq asandır. Lisenziyanı alsan da maddi cəhətdən sonra maşın olmalı idi onun paylanmasına, çatdırılması. Siz bunu orada, rayonda satmağı planlayırsınız, Bakıda satmağı? Yox, Bakı şəhərində bir satışı var idi, hətta çatdırmaq olmur idi. Yox, indi... İndi rayonda, Bakıda, Azərbaycan hər yerində. Başqa mineral sulardan fərqi nədir və yaxud bir özəlliyi nədir bunun o bir sulardan, başqa sudan? Özəlliyi, təbii... Özəlliyi yox, özəlliyi. Özəlliyi, yəni fərqi onun təmiz yerində vurulması. Təmiz, gigantik, hər bir sanitar cavab verir hər bir şeyə. Yəni gəlib yerində də yoxlanılıb, hər şey yerindən çıxır. Bunu heç bir təmizləmə ehtiyac yoxdur. Təkcə filtriləşir, hər ehtimala qarşı filtrdən keçirilir ki, hər ehtimala qarşı təmiz olsun. Şəffaf, yüngül, şəkərə dərmanı, hətta elə bir kağız verilir bizə ki, Şəkərin dərmanı, yəni yüngülləşdirir, böyrədə daşları parçalayır. Ramil mineral su bazarında təcrübəyə malik olsa da, uzun müddətli durğunluq layihənin əksik tərəflərinin olmasında hiss olunur. Bir ay ərzində neçə butulka qazlı su çıxarmaq olar? Satışa. Satış eləmək olar. 20 min. Orta əsərmə götürəndə 20 min, bəlkə də çox olar azın. 20 min çıxarda bilərsiniz. 20 min litrdir. Birini də 35 qəpiyə satmağı nəzərdə tutursunuz. Maya dəyəri nədir onun? Maya dəyəri 22 qəpiyə maksimum hazır olur. 22 qəpiyə. Nə var o 22 qəpiyin içində? Belə çıxır ki, 70% o maya dəyəridir. O qədər çox ola bilməz axı. Nə var o 22 qəpiyin içində? Əgər su yerdən çıxırsa, təbii sudursa, onun üzərinə nə gəlir? Qabın öz qiyməti 1 litrdən söhbət gedirsə, arası 18 qəpiyə.
17-18 köpəyi indi tamam olur. Bir köpəyi haradasa etiket götürür reklam üstündə. Bir köpəyi qapağı, sonra onu upakovka eləmə, salafanı, işçi pulu, texniki pulu da hamısı gəlir 22 köpəyə çıxır. Şüşə butulkada da istifadə olunur, var şüşədə. Yəni, başqa bir sudan heç bir fərqi yoxdur deyirsiniz? Üstün və yaxud aşağı cəhət, heç bir şey bilmirsiniz? Başqa sudan, valla, başqa su bilmirəm, harada istisal olduğunu onu deyə bilmərəm. Məncə bizim sövməz reklama girmişdir. Və sizin rəqibləriniz kimdir, bilirsiniz? Rəqiblərimiz indi hal-hazırda rəqibi... Bütün su firmaları da? Firmalar adlarını çəkə bilərəmsə, çəkərəm. Bütün su firmaları da düzdür mü? Bütün su deyə bilmərəm. Çünki bizim zonada, gəlim zonasında mən o vaxtı bu suya rəqibi görmürdüm. Mən sizin olaraq suyu qarşılaşdırmaq istəyirəm, amma bilmirəm hansı suyla qarşılaşdırım. Bütün sularla mı? Yox, var. Fərqli bir cəhəti var mı? Fərqli cəhəti dağ ətində yerləşir, təmiz su, yer. Bunu hepsi, yəni aynı şəkildə sunuyor. Malicəvi əhəmiyyətli olduğuna görə. Onu siz sözlə söylüyorsunuz ama. Yani ki malicevi şeyi var, hepsini sözlə söylüyorsunuz. Keşke o kadar avadanlığınız var elinizde. Belki iki tane, üç tane su bura getirseydiniz de deseniz ki bakın bu suyu biz öğütüyoruz. Elinizde üretmeye her şey var ama biz bu şeyi, şu şeyi almaya, bir de işte paketi almaya şeyimiz yetmiyor. Her şeyimiz hazır. Su da bizim hayattan çıkıyor dediğiniz gibi. Hı-hı. Bir paketleyip de bunu dağıtmak elimizden. Onu söyleseniz keşke ve getirseydiniz de bana insan biz tadına baksaydık. Gerçekten böyle bir şey var mı diye. Onu fikirləşmədim, keşke. Yani keşke, çünkü siz hani doğal bir şey yani yapmaya çalışıyorsunuz, biz de karşılaştırmaya çalışıyoruz, karşılaştıramıyoruz çünkü hiçbir şey su önermiyorsunuz, şuyla yani rakip denizli demiyorsunuz. Hiç olmasa getirseniz bakın benim suyum bu deseydiniz, ben bunu üretiyorum, benim zaten avadanlığım var, suyum da var topraktan şey olarak çıkar tabii. Sadece benim şişeyi almaya ve bunu alıp dağıtmaya ihtiyacım var. Keşke böyle gelseniz. Ben o yüzden hayır diyorum ama arkadaşlarım ne der bilmiyorum. Artıq böyük oyunçuların olduğu bazara daxil olmaq üçün məhsulda özəl bir keyfiyyət axtaran investorlar təəssüf ki, Ramildən tutarlı bir cavab ala bilmədilər. Siz öz həyətinizdə çıxan suyu heç olmayan bir 1000 ədədini satsaydınız, biz də görərdik ki, siz bundan məşğul ola bilərsiniz, bacararsınız. Amma təbii sərvət həyətinizdə bunu etmirsiniz. İcazə ala bilməmişəm sertifikatı ona görə maddi cəhətdən. Ona elə bir maddi cəhətə ehtiyac yoxdur. Bildiyiniz kimi asan xidmət verir və çox aşağı da bir rüsumu var. Sadəcə müraciət eləyirsiniz, bir ay müddətində, indi də onu 10 günə salıblar, 10 gün müddətində ala bilərsiniz. Nə bilim, ala bilsəydim, çoxdan almışdım. Yox, yəni, bizə də güvənməmiz lazımdır ki... Çox təsirlər ki, ala bilmirəm, onu nəyəsə görə. Hiç başvurdunuz mu, baktınız mı? Dediyi gibi, tamamen gidip, gittiniz mi Asantis Bey'de bunu almak için çalıştınız mı? Yani önünüze bir şey mi çıkardılar, sorun mu çıkardılar? Elbette, elbette. Ne söylediler? Nece? Ne sorun, ne bildirdiler, yani neye göre size vermiyoruz bu sertifikatı? Asan xidmətə müraciət etmişsiniz? Asan xidmət, xeyr. Hamısına asan xidmət vermir. Çünki onu laboratoriyadan keçməyi hər il keçməlidir. Yəni, doğrusu bəli, lisenziyanı asan xidmət verir. Sadəcə asan xidmətə müraciət edən zaman bir neçə sənədi ora toplayıb verməniz lazımdır. Amma ilk öncə asan xidmətə müraciət edirsiniz, lisenziya almaq istədiyinizi bildirirsiniz. Onlar da sizə hansı sənəddən lazım olduğunu bildirir, verirsiniz. 10 gün müddətində lisenziyanı ala bilərsiniz. Yəni, mən əvvəllərdən heç nə deyə bilmərəm. Hal-hazırda son bir ildə lisenziya almaq çox asandır. Hamı ala bilər və hamı da istifadə edə bilər. Amma biz də güvənməliyik. Sizin həyətinizdə su çıxır, siz ondan istifadə eləmirsiniz və deyirsiniz, hansısa səbəblərdən bacarmadım, imkan olmadı. Yəni, bir güvənc olmalıdır ki, biz bu pulu sizə verək, siz bu biznesi böyüdəsiniz. Mən düşünürəm ki, biz verərik, siz yenə də nəsə səbəblərdən bacarmazsınız. Və 2008-in şeylərini anlatıyorsunuz hep. Yəni 2008-in... Yeniləmələri lazımdır. Yəni, yəni ben bugün başvurum, yəni sizin avadanlıqlarınız filan hepsini anlatmıyorsunuz ki. Yəni 2008'deki şeyleri anlatıyorsunuz. Yəni bir şey de, ürünü de buraya getirmediniz. Yaptığınız şeyi de getirmediniz. Var imkanınız da, öyle bir imkanınız da vardı getirmek. Şansınız da vardı. Onu da yapmam ya da başvurdum ama benden bunu istediler, onu da bilmiyorsunuz. Yani ben o yüzden hazır olmadığınızı hissediyorum. Daha iyi çalışsanız, onları örnek, elinizde şişeler de var, resimlerini çekmişsiniz. Onları doldurup getirmiş olsanız buraya, belki dahaki seferlerde. Böyle daha aydın, net olsa daha iyi anlarız. Ben o yüzden bence hayır de diyorum. Ben de. Sağ olun. Sağ olun. Tebrik ediyoruz, sağ olun.
İdeya qazandının 3-cü mövsüm iştirakçısı olmuş Şəhriyar, layihənin əksik tərəflərini aradan qaldırmalı idi. İnadkar mövqeli Şəhriyar, investorları layihənin reallığına bir daha inandırmağa çalışacaq. Digər ingilis dili kursundan fərqləndirəcək cəhəti odur ki, burada sırf yəni ingilis dili abituriyent hazırlığı yox, sırf danışıq, ingilis dili danışmaq istəyənlər üçün nəzərdə tutulub bu kurs. Eləyirsiniz hal-hazırda bu işi, xeyr, yoxsa? Xeyr, fəaliyyətə başlamamışıq hazırda, yeni fəaliyyətə başlamaq istəyirik. Harada eləyəsiniz bunu? Ağdaş rayonunda. İcarə haqqı qeyd eləmişəm ora, 300 manat icarə haqqıdır. Və digər xərclərdir, reklam işləridir, dərs məsasıdır, yəni baxa bilərsiniz orada 4000 manatlıq. Reklam deyəcək, ilk öncə şüşələrin üzərinə vinil. Onun kəndi ofis, yəni tutduğunuz ofisin şeyinə bəli, ofisdəki işıqlı reklamdır, vinildir. Bir də ki, bukletlər. Dərsi kim keçəcək? Dərsi müəllim, artıq müəllimimiz var. Bir nəfər. Sırf o üzrə, bəli, bir nəfər. Orada hələ ki, ilk başdan 28 tələbə nəzərdə tutmuşuq, bir tələbədə 35. Siz bu kursun ingiliz olaraq yaptınız da, o mailimi keşke getirseniz yanınızda. Yəni, kim ortak sizinlə, bu işə kim girecek olan arkadaş yok mu? Bəzi səbəblərə görə o gələ bilmədi. Yox, şimdi nasıl? Yəni, 28 nəfər, üzr istəyirəm, 28 nəfərə bir müəllim dərs deyəcək. Bəli, bəli. Sadəcə, yəni 28 nəfər dedikdə 4 qrup olacaq, hər qrupda 7 nəfər. Sənə kiçik bir məsləhətdə, yəni təşəbbüsünüz var, nəsə eləmək istəyirsiniz də. Bəli, bəli. Amma bunun, demirəm ki, biz sənə inanmırıq, amma sənin bu işi gelib başlayıb eləyə biləcəyini, nələrsə nəticələr verə biləcəyin üçün sən gərək nəsə bir addımlar atmış olasan. Yəni, mənim yaxşı bir ideyam var, pulu verin gedim eləyim, bu biraz yaxşı səslənmir. Yəni, və daha da olsa inandırıcı olmur heç vaxt. Yəni, bu sənə inanıb inanmamamızın aidiyyəti yoxdur. Bəli, aydındır. Məsələn də, bu işdə mütləq ingilis dili bilən birləri lazımdır sənə, düzdür mü? Deyirsən, var, məlim tapmışıq. Yəni, məlim üçün nəzər tutmuş, məlim artıq var. Mən öz belə deyək də, məktəb illərim yadıma düşür ki, 28 nəfər, 7 nəfərdən, 4 qrupdan danışırsınız da siz. Universitetə qəbul olmaq üçün müəllim yanına gedirdik biz. Bəl, bəl. Fizikadan gedirdik, kimyadan, hansı, kimə hansı fən lazım olurdu. Və bu şəkildə də qrup-qrup o müəllimlərin, hansısa müəllimlərimizin də, evində biz hazırlığa gedirdik, universitetə qəbul olmaq üçün də. Və o da hər hansı bir, o da buradakı yeganə investisiya insan beynidir. Bəlli bir yerə gələnə qədər də. O zaman ki, artıq kütlə böyüyübdür, siz bunu biznes halına çevirmək istəyirsiniz, ancaq onda lazım olur və onda da yetəri qədər artıq, yəni gedib bir yeri tutmağa, çünki bir kütlə var, bir 20-30 nəfər artıq gəlir yanınıza, siz onlardan daim deyək ki, ayda 25 yox, məsələn 15 manat, 20 manat alırsınız, öz evinizin bir otağını eləmişsiniz. Bu halda artıq bəlli bir dövriyə var və siz bunu kütlələşdirirsiniz artıq 2-ci, 3-cü, 4-cü müəllimi. Əlavə eləmək üçün, yəni sizin üçün işiniz menecmentdir, mən anladım, düzdür mü? Siz ingilis dərs keçmirsiniz. Xeyr, mən keçmirəm. Siz menecment, siz bu işin idarə etməsini eləmək istəyirsinizsə, bəli, idarə etməsini. Siz gərək özünüzdə bir şərait yaradasınız. İngilis dili bilən və sizin bu biznesə inanacağınızı bilən bir dostunuzu çağırırsınız, sonra müəllim kimi, o gəlir, sonra onun fiziki vaxtı yoxdur. İkinci birini çağırırsınız, üçüncü bu şəkildə böyüdükdən sonra gedib belə şey eləyirsiniz. Yəni sıfırdan mənə pul verin, mən gedim bir biznes qurum. Bu yəni, real səslənmir. Sadaladığımız müəllimi də deyirsiniz, adlandırırsınız. Müəllimin hal-hazırda tələbəsi var. Bəli, var, hazırda var. Neçə tələbədir? Hazırda, yəni 20-dən çoxdur demək olar, yəni var. Zaten artık belli bir miktarı var, alıyor. Size ne ihtiyacı var? Yani zaten 20 tane öğrencisi daha var. Daha çok talebesi olmasın. 28 zaten sizin de business planınızda zaten. Yani mümkün mü yani böyle bir şey? Niye yapsın ki bunu? Əhali ne kadar dağdaşta? Tam deyimsin. Bak sen birinci bilmelsen əhali ne kadar? İkinci bilmelsen genç nesil, hansı ki İngiliz dilini öğrenmek istiyor, o ne kadar? Onların içerisinde İngiliz dilinin sadece danışığını, gramatik yok. Öğrenmek isteyenler ne kadar? Başaçın, bunlar hamısı sənin bilməli olduğun belə şeylərdir. Mən sənə sual verirəm. Bazanın araşdırılmasında düzdür. Mən əhalini bir o qədər sayını tam dəqiqləşdirməmişəm. Amma belə ki, ingilis dilinə gəlmək istəyənlər sayı olduqca çoxdur. Yəni, artıq müraciət edənlər də olubdur bizə. Yəni, hazırda belə 10-15 artıq yəni, göz... Yəni, İzah eləyə bildim sənə. Yəni, bəli, təşəkkür, sağ ol. Oldu, sağ ol. Təşəkkürlər. Oldu, sağ ol.
Dünya səviyyəsində ən qlobal problemlərdən biri də ərzaq təhlükəsizliyidir. Müasir dövrdə ölkələr aclıq və ya geni modifikasiya olunmuş məhsullarla mübarizə aparır. Orqanik tərkibə malik kənd təsərrüfatı məhsullarının iri həcmdə yetişdirilməsi dünya əhalisinin sağlamlığı üçün vacibdir. Yoxumuzu Kaliforniya soğucanları istehsal edir. Düzdür, adi soğucan da bunu edə bilər, amma Kaliforniya soğucanı bu hamısından tez və yaxşı edir. Bildiyiniz kimi, əkin sahələrinə kimyəvi gübrə verirlər. Nəyə görə biz kimyəvi gübrə ilə yetişdirilmiş bir məhsulla qidalanmalıyıq? Axı biz bu kimyəvi gübrəni təbii, ekoloji təbii gübrə növü ilə əvəz edə bilərik. Bu, biohumusdur. Sağlam olmaq üçün sağlam qidalanmalıyıq. Biznes haqqında məlumat vermək istərdim. Biznesin bir neçə müsbət cəhətləri var. Birincisi, ekoloji sağlam məhsul istehsal edə bilərik. İkincisi, konkurensiya demək olar ki, yoxdur. Üçüncüsü, minimum investisiya. Dördüncüsü, asan qulluqdur. Sən solucan üretmək istiyorsun, doğru mu? Bəli. Sən bunun için bir yer tutacak mısın yoksa yerin var mı? Yer tutacağım. Yeriniz var mı yoksa tutacaksınız? Arenda mı? Tutacağım. Bu kapalı alanda olması lazım. Kapalı, bəli. Kapalı alanda. Ne kadar bir alan gerekiyor bunun için? Yer 100 kvadratmetre lazım. 100 kvadratmetrede solucan üreteceksin. Bu solucanları yurt dışından mı getireceksin başlangıçta? Nece? Bu solucanı nereden getireceksin ilk başta? Solucanı Azerbaycan'da meşhur olan yoktu ama maraqlandım. Bir nəfər saxlayır, ondan əldə edəcəm. Ha, ondan danışdın bugün, ondan alacaqsın, sən də onu üretəcəksin. Mən onu yetişdirəcəm və bir tamam, bura qədər anladım. Aha. Bunu müştəriyə, yəni deyilmən paniklərə ya da bir yerlərə verəcəksin herhalde, değil mi? Bəli. Onlara konuştun mu hiç, görüştün mü? Yani böyle bir şey var mı? Danışa bilməmişim əslində, amma layihənin üstündə işləyəndən sonra Kənd Təsərrüfat Nazirliyinə müraciət edərək, yəni onlar məni yönləndirib, mən Murat, bu parniklər biliyorsun normal toprak kullanmıyorlar. Bəli. Yani pomidor üretiminde, ne bileyim, salatalık üretiminde bunlar normal toprak kullanmıyorlar. Onlara hazır bir malzeme geliyor. Hı-hı. Ve burada şişiyor suyla beraber, onu da üretiliyor. Yani toprak Hı-hı. kullanılmıyor. Sen bunu toprak kullanan bir yerde kullanman lazım. Yani Bəli. Toprakta kim ekiyor? Reyonlarda. Bəli. Doğru mu? Sen bu sefer Bakü'de değil de aslında reyonlara sen çalışman gerekiyor. Reyonlara da çalışıyorum. Yani reyonlara çalış. Bakü'deki yani parniğe sen verme şansın yok çünkü bu Aha. toprak değil. Bəli. Yani bu hazır işte yurt dışından geliyor böyle bir paket suyla şişiyor onda büyüyor. Yani bu toprak değil ona solucan ihtiyacı yok. Yani Hı-hı. ona yok. Yani ama reyonlardaki ekim yerlerinde olabilir ama hiç görüştün mü yani şeyini? Bunu ben biliyorum bu yenilik de Aha. Türkiye'de de var. Bunu geliştiriyorlar bu solucan meselesini. Evet. Doğal bunda belki olabilir tekniğini bilmiyorum ama. Hı-hı. Yani sen kimsin? Yani müşterini bulabildin mi? Yani sen bunu kime vereceksin? Bana o lazım yani ki. Yox, bizə öyle lazım. Müştəri elə tapa bilməmişəm, amma reklam edərək bu məhsulu reklam Şöyle edərək. Söyleyeyim, bu Aha. dedin ya biri üretiyor bu solucanı. Hı-hı. Ondan alacağın solucan, ne kadar solucan alacaksın mesela? Məsəl üçün biz 15 tane yeşik elde etmək istəyirik. 15 yeşik, ne kadar bu 15 yeşik? 15 yeşik, haradasa bir yeşikdə 1000-2000 arası solucan var. Yok, sen ne kadar, bir yeşiyi neçə alıyorsun ondan? 100 manat. 100 manata, 100 yani 1500 manata sen ondan... solucan alacaksın. Bəli. Ve bunu ne kadar sürede geliştirebiliyorsun? Yani artırabiliyorsun? 2 aydan sonra yeşillerin sayı 30-45 arası değişecek. Yani 2 katından biraz daha fazla çıkıyor. Bəli. Doğru mu? Bəli. Bunu satacağın yer, yani 100 manata ürettiğin şeyi 2 katına çıkardın 2 ayda. Buna bir harç koydun, işte zaman koydun. Elinde 30 ya da 40 şey eşik oldu. Aha. Bu eşiği tarım yapan yani üreten bu ekinciye sen nasıl bir tanesi neçeyi satacaksın? Hesapladın mı bunları? Biohumusun 1 kilosun toptan satış kıymeti 50 GP olacak. Kilosu? Bəli. O bir eşikte kaç kilo var ki? Belə deyək də, onun torpağın... Toprakla soğuca, beraber mi diyorsun? Bəli, torpağla beraberdir. Torpağın yeşiğin altında o toplanır. Bir aya bir yeşikten 25 kiloya kadar, 25 kilo minimumdur. 25 kilodan artık biohumus yapmalılar. Yani 25 kilo solucan mı üretiyorsun? Ben anlamadım. Yok, 100 manat aldın ya. Gübre. 25 kilo gübre. Gübresini alıyorsun sadece sen. Ha, solucana bir şeyimiz yok. Ya, tamam. Solucan alırım, yani, solucan saklayıp o biohumus istilisal eliyip. 25 kilo gübre mi üretiyor bir kasak? Bəli. Bir yeşikte 25 kilo bir aya yığmak Gübre üretiyor. Bəli. O gübreyi satacağın kimseyle görüştün mü? Onu soruyorum ben. Yok, yani. Onu tapabilmemişim. Murat Bey, ben bu işi çok güzel bilirim.
Çünki bunun layihəsini çox yaxından tanış olmuşam, oxumuşam, böyük bir layihəsini və Türkiyədə bunu yaxından görmüşəm. Çox gözəl bir ideyadır. Yəni tam təbii olaraq, tam doğal olaraq ekoloji sağlam bir məhsul əldə etmək olar. Kübrədir. Evet. Bunun heç bir qatqısı yoxdur. Heç bir qatqısı. Xam maddəsi nədir? Mən dinlə, harada bunu hazırladacaqsan? Arendaya yer götürmək istəyirik. Xam malı. Nədə olacaq? O soğulçanları nəyin içərisinə qoyacaqsın? Soğulçanlar yeşikdə olacaq. Mən anlayıram. Harada? Torpaqda mı olacaq? Nəyin içində o kübrə istehsal olunacaq? Torpağın içində. Torpağın içində deyil. Bax, ona görə o sualı verməm. Demək, bu əsasən mal peyninin İçərisində saxlanılır. 80% onun olması lazımdır. 20% qatqısı var. 20% qatqısı da bizim bildiyimiz kafelərdə, restoranlarda çörək, yemək, sümük qırıqlarıdır. Onlardan qatılır. Yəni bu qatqısından hazırlanır və həmin soğulcanlar onun içərisinə qoyulur. Yəni çox gözəl bu bir ideyadır. Sən bunu başladın mı? Yox, başlaya bilməmiş. Niyə üçün o sual verirəm? Sən bunu kiçik olaraq ev şəraitində, yaşadığın mühitdə də başlaya bilərsin. Əgər başladın, bir nəticə aldınsa, bəli, sonra biz bunu dəstəkləyə bilərik. Çünki bu Azərbaycan üçün çox vacibdir, amma başlamadan yox. Sən heç bunu bilmirsən ki, bu nədə üretiləcək. Nə qədər pul istəyirsən? 2150 manat. Bir maşın peyin alacağım, sonra təbii ki, soxulcanlar 15 yeşiyə, 1500 manat. Sonra force major 200 manat yazmışam, yəni təbii bir şeydir, orada hər şey ola bilər. Sonra avadanlıqlar da, araba, lapat, qazat, belə şeylər. Orada hər şey qeyd etmişəm. Etallı bilirsiniz deyə ancaq siz dəstək ola bilərsiniz, yəni biz bəlkə də araşdırsa... Mən dəstək ola bilərəm, amma bu bilgi ilə yox. Kim bu işi görəcək? Bu iş əvvəlcə mən, sonra daha sonra... Sən özün mü görəcəksən? Bəli. Özün? Bəli, özümə şey edəcək. O soğulçanlar hansı temperaturda qalır? Onların ölmə riski nə qədərdir? Onların ölmə riski, əgər 15-25 temperatur arası saxlamasaq, onların ölmə riski artır. Arendaya, icarəyə götürəcəyin yer bağlıdır mı, açıqdır? Yox, açıq istəyirik. Açıq, onlar saxladığı yer panik olacaq. Amma həyət sahəsi olduğu, bizə həyət sahəsi lazımdır ki, peyin qurudulsun. Həmən 100 kvadratın içərisində parnik düzəldəcəksin. Bəli. Haradadır bu yer? Əslində, bu yer tapanmamış, amma bu yaxın zamanlarda taparıq. Mən ilə gəlir ki, bütün detalları ilə, çatışmamazlıqları ilə əgər izah eləyə bilsən, Aytən xanım bəyənir, çünki işi bilir. Mən təklif edirəm ki, əgər Aytən xanımın suallarına tam, yəni belə deyək də, araşdırıb hazır gəlsən, Aytən xanım dəyərləndirər. Siz cavab verə bilsəniz, mən sizi dəyərləndirərəm. Və daha yüksək bir məbləğlə dəyərləndirəm, çünki ola bilər ki, bu işlə bu işi görə bilməsin. Amma sən hazırlıqlı gəlsən, daha hazırlıqlı. Mən buna dəstək olaram, çox vacibdir. Mən bunu özüm şəxsən alıb bağ evimə gətirmişəm Türkiyədən. Azərbaycanda bunun istehsalı yoxdur və çox keyfiyyətlidir. Tam doğaldır, təbii. Və o təbii olduğu üçün də mən onu dəstəkləyirəm və istəyərəm ki, Azərbaycanımızda olsun. Hazırla, bəkliyoruz səni. Sağ ol. Oldu, təşəkkürlər. Sağ ol. Mən Fərid Süleymanov və partnerim. Mən Qüleyva Raziyə. İdeyamızın adı Zəka Məntiq Oyunları təlim kursudur. Bu təlim kursunda əsasən 6-16 yaş qrupuna aid olan uşaqlar üçün onların məntiqi, tənqidi, yaraca təfəkkürünü inkişaf etdirmək, eləcə də ümumi intellektual səviyyələrini yüksəltmək üçün Zəka Məntiq Oyunları tətbiq olunacaq. Bu sahədə təcrübəmiz var, məşğul olmuşuq və üstəgəl bu sahədə Türkiyədə təlim kursu keçmişik və sertifikatlaşmışıq bu sahə üzrə. Dünya təcrübəsində bu kurslar kifayət qədər gəlir gətirən bir biznesdir. Çünki elə bir məsələdir ki, burada erkən yaşdan uşaqlar aktual dinamik inkişaf əldə edirlər və buna da bütün valideynlər maraq göstərirlər. Rəqabətə davamlı məktəbə qədər təhsil və inkişaf mərkəzlərinin sayı durmadan artmaqdadır. Bu müəssisələr az yaşlıların əyləncəli və səmərəli vaxt keçirmələrinə yardımcı olur. Bizim ideyamızın adı Zəka Məntiq Oyunları Təlim Kursudur. Zəka Məntiq Oyunları Təlim Kursunda əsasən 6-16 yaş qrupuna aid olan uşaqlara Zəka Məntiq Oyunları keçiriləcək.
Bu zəkə məntiq oyunları əsasən onların yaradıcı, məntiqi, tənqidi təfəkkürünü və digər tənqidi və digər təfəkkürləri və ümumiyyətlə onların intellektual səviyyəsini və IQ-sunu inkişaf etdirmək üçün nəzərdə tutulub. Təlim proqramımız əsasən müəyyənləşdirilmiş proqramlar əsasında keçiriləcək. Uşaqlar bu təlim kursuna cəlb edilməmişdən əvvəl ilk testlərə cəlb olunurlar. İlk testlərdə onların real intellektual səviyyəsi, IQ səviyyəsi ölçülür. Daha sonra proqram tətbiq olunur. Proqramın sonunda bir daha onlar son testlərə cəlb olunurlar və bu testlərdən sonra aradakı fərq onların real intellektual səviyyəsini ölçməyə imkan verir. Bu proses, yəni ilk və son testlər həm imkan verəcək ki, biz öz işimizi daha səmərəli quraq, öz nöqsanlarımızı görə bilək və həm də bu real inkişaf səviyyəsi valideyn belə deyək, müştərilərin bizə olan etimadını artıracaq. Bizim çox səriştəli və təcrübəli kadr potensialımız var. Belə ki, kadrlarımız Türkiyədə müvafiq sahə üzrə təlim keçmiş və müvafiq uğur sertifikatı almış təlimçilərdir. Təlimçilərin əlinin altında həm də belə deyək, dünya təcrübəsində sınaqdan keçmiş və öz təsdiqini tapmış təlim proqramları var və təlimçilər həmin təlim proqramının tətbiqi ilə mükəlləfdirlər. Təlim proqramında əsasən oyunların, hansı oyunların keçirilməsi, hansı ardıcılıqla keçirilməsi və vaxt reqlameti kimi məsələlər öz əksini tapır. Bu hangi saatlərdə hizmət edəcək ki? Gələndə çocuklar okulda oluyor. Yəni yaz sezonu üçün mi, qış bütün sezon üçün mi? Yəni genelde mektepte oluyor çocuklar. Haftanın 4 günü, 5 günü, 6 günü mektepte oluyorlar. Siz hangi günlərdə hizmet edeceksiniz bunlara? Nəzər alsaq ki, hazırda məktəblər əsasən bir simeli məktəblərdirlər. Onların genelde ders proqramı genəldə, yəni saat 1-2-yə qədər onların ders proqramı bitir. Və biz əsasən saat 2-dən axşam saatlarına qədər yani, bu proqram. Hər gün, yəni onu anlayalım, hər gün. Yani hər gün, hər gün. Hər yani, gün. Bu, özür istəyirəm, bu asılı olacaq artıq yəni müştəri tələbatından və belə de, uşaqların hansı gün vaxtına üstünlük verməyindən. Yəni hər gün biz onların... Bir de şu var da, şu andakı çocuk yuvalarında, yəni çocuk şeylerinde genelde bu var. Mental, matematik olsun, birkaç yerde var, gördüğümden diyorum. Bəli, yani bəli, var. Bəli. Yani siz yeni bir yer açacaksınız, sadece çocukları buraya getireceksiniz. Onların herhalde bir aylık herhalde bir şey, abone gibi aylık bir şey alacaksınız. Bəli, bəli. Ve burada... sadece çünkü bana bakıyorum mebil avdanlıkları, işte oyunlar 3000 manat, işte avdanlıklar, mebil avdanlıkları 3000 evet manat, işçilerin emek hakkı, zaten işçilerin emek hakkı zaten o yeri açtıktan sonra zaten gelecek öğrencilerden kazanılacağı için. O, özür dilerim, münasebet ilk ay için. İki ay için, iki ay risk müddeti götürmüşü onun nezarı. Tamam ama evet, yani iki ay için. Ama zaten hazırda bir altyapınız varsa, hazırda zaten bir ekibiniz varsa, hazırda zaten bu işi yapmışsanız buna çok ihtiyacı olmayacak bence. Tabii reklamlar, onları anladım. Toplam 6.000, 3.000 de bu, 9.000. Bunun ilk 6.000'i ilkin xərcləri kimi nəzərdə tutulur. Siz burayı 3.000 aylık giderleri yazmışsınız, 2 aylık, 3.000, 6.000 onun yani, şeyine beraber. Bunları 2 aylık yazmışıq. Və hörmətli investor icazə verin, ona da münasibət bildirim ki, bəli, bu oyunları yenə deyirəm, satışlara tapmaq olar və yaxud da hər hansı biz bazar araşdırması aparmışıq. Yəni rəqiblərimiz belə deyir, əminliklə deyirik ki, az qala sıfır səviyyəsindədir. Nəyə görə bunu iddialı deyirik ki? Bəzi uşaq inkişaf proqramları mərkəzləri var ki, onlar bu oyunları azdan çoxdan təqdim edirlər. Amma proqram yoxdur, oturuşmuş proqram yoxdur və həmin proqramların bizə təlim müddətində bunu hökmən vurğuluyurlar. Proqramların nəticə verməsi üçün hökmən ardıcılıq nəzərə alınmalıdır. Bunlar belə deyək, psixi proseslərdir və uşaq orada gərginlik keçirir, uşaq orada emosional vəziyyətlərə düşür. Bütün bu amillər hökmən nəzərə alınmalıdır. Əgər siz məsəl üçün bazardan alıb uşağa təqdim eləsəz, uşaq saatlarla oynasa heç bir səmərəsi olmayacaq. Proqrama əməl etmək olmazsa olmaz bir şərtdir və bizim bildiyimizə görə çox yaxından araşdırma aparmışıq. Heç bir mərkəz proqram əsasında təlim vermir. Sadəcə ümumi təlim proqramının belə deyək, əyləncəli bir qismi kimi, bir xidmət kimi bunu təqdim edirlər. Bu isə gözlənilən nəticəni vermir. Sərdar bəyin sualları büdcə ilə əlaqədardır. Fəridin cavabları isə tutarlıdır. Rəşxan bəy də biznes planı detallı incəliyir. Mən sizə nə təklif edirəm? Mebel avadanlıq hissəsi aydın məsələdir, bunlar ehtiyac duyduğunuz şeylərdir. Oyunlar barəsində də bunlar onsuz da olmaz-olmazıdır, yəni bu oyunlar vasitəsilə bunları eləyirsiniz. Qatılmadığım hissələr nədir? İşçilərin əmək haqqıdır, kommunal və rabitədir, reklamdır, icarə haqqıdır. Bunlar sizin qazancınızdan çıxa biləcək məbləğ olmalıdır. Yəni bunu investisiya, yəni biz investisiya etməməliyik buna. Oyunlarla bağlı mən dəstək verməyə hazıram.
mebellə bağlı təcrübəsi olan bizim belə deyək də investor yoldaşlarımız var. Biz netləşdirəlim, yəni birlikdə bir şey eləyə bilərik, amma Kamran bəy də öz fikrindəsin Aytan xanım. Çox təşəkkür edirəm. Bu Fərid və Raziyənin ilk uğurudur. Rəşxan bəy layihənin sosial tərəflərini də qiymətləndirərək məntiq oyunlarının alınmasına dəstək oldu. Microsoft şirkəti olaraq biz bu layihəyə qatılmağa hazırıq. Yəni biz tərəfdən lazım olan treninqlərə köməkliyi və sait ayırmalı. Dijital varmı bilmirəm bu arada, yəni. Onu öyrənmək o tərəfi istərdim. Də var, məsələn o tərəfi də var, bəli. Amma hazırki şəraitdə bu oyunların belə deyək elektron versiyaları da var. Ancaq biz bunlara üstünlük verdik ona görə ki, uşaqlar onsuz da yəni elektronikanın içərisində böyüyürlər. Biraz da bu oyunların birbaşa oyunların, qarşılıqlı oyunların oynanması, onlarda həm də emosional sferanın inkişaf etdirilməsinə də yəni kömək göstərir. Dijital hissə ilə bağlı əgər isə bir balaca məlumat versəz, ola bilsin Microsoft şirkətinə maraqlı olacaq, yəni. Dediyim kimi, məsələ burasında da biz köklənmişik daha çox bu cür yəni real oyunlara, amma virtual versiyasını ya məsəl üçün danışmaq olar, bunun özümüz də hazırlaya bilərik, yəni bir proqram təminatını müəyyənləşdirmək olar, amma hesab edirəm ki, onun da belə deyək də pedagoji-psixoloji tərəfləri araşdırılmalıdır. Hesab edirəm ki, o da uğurludur. Nəyə görə? Çünki uşaqlar daha çox elektronikaya vərdiş ediblər, anadan gəlmə belə demək mümkünsə və o daha çox onların dövr o tərəfə doğru gedir. Dövr o tərəfə doğru gedir. Bəli, və hesab edirəm ki, o daha çox bəlkə də onların konsentrasiyasını təmin edir. Belə deyək də, dijital hissə ilə bağlı onda Kamran bəy. Müəyyən hissələrində biz sizə köməklik edə bilərik. Yəni sabahları hər hansı bir belə deyək, müəllimi Azərbaycana gətirib gətirməməzliyi imkanı olub olmamağı halda onlarla belə deyək, bridge yaratmaq. Aha. Və yaratmaq Microsoft şirkətinə aid olan avadanlıqlardan, proqram təminatından, elə o Skype for Business-dan, Azure-a qaldırıb bulut sistemlərindən, bulut hesablamalarından istifadə edib, yəni bu cəhətdən biz sizə kömək edə bilərik. Yəni uzaq məsafədə olsa da belə, bəli. Yaxın məsafədə olduğu kimi həm dərsi keçə bilər, həm təlimi verə bilər, həm bəli. Də uşaqlar onu İstanbul görüb kimi, istənilən suallara cavab, onların hamısını etmək olar. Və ya yeniliklərlə öz sizin müəllimləri təlimləndirmək olar ki, onlar uşaqlarla məşğul olsun. Bəli, xaricdən əgər elə bir əlaqələr var. Hökmən, yəni tövbə veriləcək çox şeylər var. Çox təşəkkür edirəm. Bir şey daha sorayım. Buyurun, şu 700 manat aylık icara haqqının yerində 100 tane çocuk ortalama, yəni dərs verəcəksiniz, doğru mu? Məsələ burasındadır. Biz o uşaqları qruplaşdıracağıq. Hə, yəni hissə-hissə girəcəklər. 15-15, 20-20 qruplaşdırmaq. Tahminənlər yəni, tutmayı düşünürsünüz burayı? Biz üstünlük veririk hələ ki, başlanğıcın şəhər mərkəzinə. Mərkəzinə. Mərkəz zonasında, bəli, yəni artıq yəni, dairə kifadır. Yəni, mərkəzlik çox bir önəminiz yox aslında. Çünki maşın rahat gidə biləcəyi bir yer olduqdan sonra çox önəmi yox. Çünki mərkəz olması benim için mesela ben merkez olsa çok gitmeməyə çalışırım çünkü çok trafik var. Aslında daha sade bir yerde olsa, daha rahat bir yerde olsa ora gitmek. Yani sizin çünkü siz günlük satış yapacağınız bir şey olmadığı için insan kalabalığının olduğu bir yer olması önemi yok bence. Ben katılıyorum. Bu mebil avadanlıkların listesini görürsem bel elbette. Ben buna varım. Yani oyunlarla da herhalde oyunlar mən dəstəkləyirəm. Dijital hissəni belə, qeyri-dijitalı mən dəstəkləyirəm. Mebilləri də mən dəstəkləyirəm amma dediyi gibi o daimi araçlara sizi biz de ben de katılmıyorum. Onlar sizin kendi gücünüzle yapılması gereken şeyler olduğu için ben tebrik ediyorum sizi. Çok minnettarım, teşekkür ederim. Minnettarım, teşekkür ederim. İnvestorların əksəriyyəti layihəyə laqeyd qalmadılar. Fərid 6200 AZN məbləğlə ideya qazandı meydanını qalib olaraq tərk etdi. Amerikanın Kaliforniya ştatında bir dənə tədqiqat aparılmışdı. Çox keyfiyyətli faktları var idi. Onu deyə bilmədi, ona təəssüf edirəm. Və bir də mebillərlə bağlı siyahını təqdim etməmişdi. Əskiyimiz o idi. Və buna baxmayaraq, amma qazandıq. Hesab edirəm ki, investorlar bizi daha sağlam biznes qurmağa ruhlandırdılar. Biz 2 aylıq risk müddəti hesablamışdıq. Amma onlar hesab etdilər ki, bu ideya uğurlu ideyadır və hətta 2 aylıq risk müddətini belə aradan qaldırmaq olar və ilk aydan biznesi gəlirli qurmaq olar. Bu tövsiyələri bizə belə deyək, özgüvən verdi, özünə inam verdi.
Hər şeydən əvvəl İdeya Qazanlı komandasına dərin təşəkkürümüzü bildiririk. Hesab edirik ki, bu layihə Azərbaycan gəncliyinin hər tərəfli inkişafına çox ciddi bir töhfədir. Və bizim təcrübələrimizdən, şahid olduqlarımızdan gördük ki, burada kifayət qədər enerji, vaxt, zaman sərf olunub. Mən bu komandanın hər bir üzvünə dərin təşəkkürümü bildirirəm. Mən də həmçinin uğurlar. Gəncləri sahibkarlığa həvəsləndirən İdeya Qazandı 5-ci mövsümlə yenidən efirdə. Hər həftə İdeya Qazandı meydanında gənclərin həyəcanını izləyin.